devlet adamıydı. Ve Türk dünyası o günleri arıyor. Arıyor. Yerleri daha çok belli olmaya başladı. Ama o bizim için her zaman yaşayacaktır. Yani ben de söylüyorum, liderler hiç zaman ölmez. Onlar bizim kalbimizdedir. Nasıl büyük önderimiz Atatürk, Türk milleti için, onun bayrağı getirdiği için, bize bir örnek olduğu için, bizim için de hem Atatürk hem Elçi Bey her zaman kalbimizde yaşayacak. Sakarya bir insan da su misalı. Kıvrım, kıvrım Makarya. Bir yanda kan benim, bir yanda Sakarya. Su akar yokuşlardan, he basama, basama. Benim ise alın yazan yokuşlarda susama. O küçük yaşlarda halkının içinde yaşadığı elim şartları görmüş, bunun acısını yüreğinde duymuş, ve halkının kölelikten kurtulması için çocuk gelecek yaşta bir karar vermiştir. Ve bu kararlılığı cesaretiyle birleştirerek yıllar sonra bir hayali bağımsız Azerbaycan ülküsünü gerçekleştirmiştir. Evet, hiç şüphesiz Ebül Fezelçi Bey fikirleriyle, yaşantısıyla, ahlakıyla yalnızca Azerbaycan Türklerinin değil, Türk dünyasının örnek aldığı bir şahsiyet bir kahraman olarak gönüllerde yaşayacak. Həl. Şaban bəy, sizinlə söhbətimizi davam etdirək. Tələbəlik zamanında Əbilfəz Çibəy. O zaman da orada ətrafında olan dostlarını, tanışlarını ə, mübariziyə, yəni Rus imperiyasına qarşı mübariziyə dəvət edirdimi? Məsələn, sizin özünüzlə Həsənsa bu haqqda bir söhbətlər heç oldumu, yəni bir sinif yoldaşı olaraq? Mən sizə deyim ki, bəy, demək Əbilfəz Çibəy hətta belə 8. siniften başlayarak ele meseleler kaldırır, öyle meseleler değildi ki bizim hamımız çaşbaş kalırdık. Biz çürürdük ki bu ne danışıyor, hardan danışıyor. Hatta böyle bir de hemen kelekede olan da dedim bey, yadıma gelir mi 8. sinifte okuyanda sen böyle böyle danışırdın, değildin. Bunları sen hardan bilirdin, hardan değirdin bunları. Biraz dedik güldük çay çayça. Mesela burasındaydı ki demek Efe Bey değirdi ki Azerbaycan'ı bölüpler. biz o vaqları 8-ci TikTok-da düzü biz bilmirdik keç bölüblər. Ondan sonra Gülistan eee demək e, müqaviləsindən danışırdı. Ondan sonra eee fars şovinizmidən danışırdı. İran'da olan 35 milyon o vaqlar 35 milyon deyirdilər. İndi də de, o indi 30 milyonun yendiriblər bizimkilər. Bizimkilər. E, dırnaq tərsinə yenə deyirəm bizimkilər. Orda indi bu dəge İranda ən azı 40-45 milyon azəri türk yaşayır. O vaxtları 30-35 milyon idi. Görün necə illər keçib. Əlbəfəz Əzizbey bütün məsələlərdə elə sözlər yenə deyirəm, məsələlər verdi Təbriz bizim mərkəzimiz olmalıdır. Biz birləşməliyik. Valla o vaxtları düzü deyirəm, mən sizə mə, bizə bir növ belə gülüş gəlirdi, başqa dır gəlirdi. Amma mən sizə onu deyirəm ki, Əlbəfəz Əzizbey saqalsaydı Vicdanım həqiqətən bütün bu, bu, bu gedişatlardan istifadə elmişdi, nəzərə də birləşmişdi. Özdə nə dedi mənə? Dedi, "Bəy, yadında qalsın. Əgər biz deyək qalxıb deyir, istəsək ki, birləşmək, görə İran da istəyir. Hər iki tərəf istəməlidir ki, hər iki tərəf lazımdır ki, birləşsin, onda biz birləşə bilərik. Yoxsa oranı biz hazırlamasaq, İranı biz hazırlamasaq, biz burada qalxıb nə qədər istəməy ilə heçsə də alınmaz. Görürsən, nə qədər ağlısız danışıldı." Şimdi ee, diyelim de onun ee, kitabı var, o kitabın bende de var. Ee, Valla. Ama burası var ki yine diyelim. Ebu Fezilçi Bey fenomen bir adam idi de. Fenomen bir şahsiyetiydi. Onun bütün danışıkları, onun bütün hareketleri, onun bütün işleri ancak deyirdin ki ilahi bu bu hardan bir gelme adamdı ya düşme adamdı ya ne tarafından gelme bir şahsiyetti böyle hele zaman içerdi İndi görünür ki, məsələn, institutda oxuyan dövrlərin nə tarixi, o məsələn, rəhmətli Fəxtiyar Vahbsadə ilə məsələn münasibətləri, məsələn, deyək ki, başqa alimlərlə, müəllimlərlə münasibətləri, onun alimlərlə görüşləri, danışıqları, Sovet hökumətinin ən güclü dövrü olub 70-ci il. Ən güclü dövrü 70-ci il olub. O belə bir dövr idi ki, yetirirdi hamını qucaqlayıırdı, öpürdürdü. Elə hamı gedib çıxmışdı, Sovet hökuməti Kubmaya gedəcək çıxmışdı. Deyirdilər ki, bütün dünyanı Sovet hökuməti gələnəcək plan. O dövrü Əbilfəz Çibəy 3, 5, 10 nəfər qrupa yaradıb gizlicə iş aparırdı. Fikir verin, onun qəhrəmanlığına baxın, onun cəsurluğuna baxın. İndi demokratiyada azadlıqdır. İndi biz cəsur, cəsarətimiz ces çatmır deyək ki, ay filankəs, belə olmaz. Bunu deyə bilmirəm amma o vaqları Əlfəzətçi bə deyildi. Nə lazım deyildi. Bizim müstəqilliyimiz Sovet hökumətinin, yenə deyirəm, Sovet hökumətinin dağılmasında, bizim müstəqilliyimizin alınmasında birinci və birinci şəxsiyyət Əvrəzətçi oldu. Qarın. Fəş... Bəli, Sayin Şabanbəy, təşəkkürlər. İndi isə Elçi bəy zamanında baş nazir olan Pənahbəy siz telefon xəttinizdədir. Pənahbəy Ə, çox xoş gəlmisiz və təşəkkürlər dəvətimizi qəbul elədiniz. İstərdi sizin də fikrinizi öyrənək. E, kimdir bu elçi bəy? E, yəni biz bu gün sualı belə qoymuşuq. E, bizim studiyamızda Şəhbəb Əmirzayevdir qonağımız e, ki, bu axdada söhbət edir təbii ki, biz elçi bən sirif yoldaş kimi. E, sizdən də eşidək. Buyurun. Xoş gəlmisiz Əvəz bəy. E, Bütün qoğulov tələbəm vətənlərimiz, sordoşlarımızızı məndə salamlayıram və çox xoş bir mövzu e, barədə deyilmişdi ki, söhbət olacaq Əbülfəz Elçibey haqqında söhbət Bə. olacaq. Əbülfəz Elçibeyin haqqında danışmaq həvəsamdı, çünki Əbülfəz Elçibey çox zəngin bir ömür keçib, çox böyük bir iş qoyub gedib. Demək, əsərlərini qoyub gedib, ideyaları olduqca çoxdur bir dövlət adamı olaraq öz bir dövlətə başçılıq edib və çox böyük ö, işlər görübdü. Və Əbülfəz Elçibəy böyük bir alimdir, elmi əsərləri var, tarixçi idi, ideoloqdu, filosofdu. Yəni Əbülfəz Elçibəy ilə bu barədə bu baxımdan danışmaq bəlkə də ö, asandır, yəni çünki elə insanlar var ki, onlar haqqında sual verəndə ki, nə demək olar, çox düşünülüp düşünməli olursan ki, ən başlayasan. Əməliyyat zamanı həm də həqiqətən çox çətin də bir vəziyyətdə danışmaq, çünki Əbüssəc elçibəy duhasının səriyəsində bu ə, bunları ifadə etmək, bunları doğru-düzgün deyək dinləyiciyə çatdırmaq və oxucuya çatdırmaq ə, çox mürəkkəb bir həm də bir məsələdir. Və ə, bu baxımdan da sizin sualınız da sözünə sürü elə də asan da sual deyil. Amma ə, əndə əlpozitivəyin keyfiyyətlərindən biri də ə, onun bütün o duhalar kimi və bütün dahiilər kimi və dahiilərin fəaliyyətində olduğu kimi özünün də ideyalarının da həm də sadə olmasında idi və insanlar üçün, sadə insanlar üçün, bütün insanlar üçün onların anlamlı olmasında idi. O baxımdan mən də cəhd eləyirəm hər halda bu suala cavab verim. Əlbəttə keçibəy 어 이름인지.